Salam aleyküm, Sərfər Əmlakın daimi izləyiciləri. Mən sizi Hövsanda, Abidədən Hövsan bağlarına 350-400 metrə aralıda iki mərtəbəli paket kupça 2 sot yarım torpağın üstündə tikilmiş evlə tanış eləməyə gəlmişəm. Deməli, dostlar, evimizdə tamamlama işləri gedir. Həyətimiz tam etlə üzlənir. Qeyd edelim ki, evimiz tam təmir olunub istifadəyə veriləcək. Evimizin yanına, arxasına rahatlıqla keçmək olur. Evimizin qazı, suyu, işığı daimidir. Evimizin həyətində su quyusu da var. Yəni artizan quyu da var. Birinci mərtəbədə, dostlar, bura şpaklyovka olunub. Yəni alıcının istəyi ilə tam təmir də oluna bilər. Burada bir otaq. Tam təmir olunub isti polla təmir olunub verilə bilər. Burada hamam tualet nəzərdə tutulub. Burada ikinci bir otaq, bura qonaq otaq kimi nəzərdə tutulub. Burada yenə bir böyük, burada qonaq otaq kimi nəzərdə tutulub. Deməli dostlar, bu gördüyünüz birinci mərtəbə isti pol eləyib yaşamaq olar. İstəsəz alıcının istəyi ilə ev sahibi özü də eləyə bilər. Bu işləri tam təmir eləyib verə bilər. İstəsəz bu belə vəziyyətdə istifadəyə verilə bilər. Qalxırıq ikinci mərtəbəyə. İkinci mərtəbədə bizdə 3 otaqdır. Yenə qeyd edirəm, evdə təmir tamamlama işləri gedir. Səliqəsinə görə üzr istəyirik. İkinci mərtəbəmiz belədir. Demək, burada geniş bir koridoru var evimizin. Sağ tərəfi yəqin burada, bəli, ana bacıların nəzərinə mətbəxdir. Mətbəx nəzərdə tutulub. Yenə qeyd edirəm, evdə təmir işləri gedir. Burada bir otaq. Burada ikinci bir otaq. Evimiz yəqin ki bir 20 günə təmir olunub istifadəyə verilə bilər. Burada isə üçüncü bir otaq, bura otaq qonaq otağı nəzərdə tutulub. Deməli dostlar, evimizə 120 min AZN deyilir. Real alıcıya indirim olacaq. Bu arada Sərfər Əmlak kanalımıza abunə olmayı unutmayın ki, yeni çıxan videolarla ən birinci siz tanış olasınız. Satışda 1, 2, 3, 4, 5 otaqlı mənzillərimiz və həyət evlərimiz var. Mülkiyyət çıxarışla torpaqlarımız da var. Bir də hektarlarla kənd təsərrüfat təyinatlı və sənaye rabitə təyinatlı torpaqlarımız var. Sağ olun, Allah alana da xeyir versin, satana da.